Festivala yürüşlə start verilib. Yürüş rayon mərkəzindən tədbirin keçiriləcəyi yerə qədər davam edib. Rəsmi açılış mərasimində dövlət və hökumət nümayəndələri, Milli Məclisin deputatları, xarici ölkələrin Azərbaycandakı səfirləri, 3000-dən çox yerli və xarici turist iştirak edib. Tədbirə dünyanın 22 ölkəsi və ölkəmizin 44 rayonundan 800-ə yaxın iştirakçı qatılıb. Hər bir iştirakçı 800 növ mürəbbiyə ilə təmsil olunub. Sabahki festival günümüzdə ölkəmizə gələn bütün qonaqlarımıza biz rayonun görməli yerlərini təqdim eləyəcəyik. Tarixi və müasir tipli tikintilərlə, infrastrukturla tanış olacaqlar. Qəbələ Reçel Festivalini qayət güzəl gördüm, çox başarılı gördüm. Umarım bundan sonra da bu festival belə devam edər. Biz də Malatya'da kayısıdan yapılan kayısı tatlısı, kayısılı dilber dudağı, kayısı reçeli, kayısılı atom, kayısılı sucuk, kayısılı pestil ve 15'e yakın kayısıdan yapılan doğal ürünlerin tanıtımı için buraya geldik. Qonaqlar süfrələrə yaxınlaşaraq samavar çayı ilə müxtəlif mürəbbələrin dadına baxıblar. Qəbələyə festivala ikinci dəfədir iştirak edirəm. Bakıdan qatılıram. Ən maraqlı mürəbbəmiz soğan mürəbbəsi, sarımsaq mürəbbəsi. Festival çərçivəsində həmçinin mürəbbələrin keyfiyyət və kəmiyyət baxımından yarışı təşkil olunub. Bunun üçün xüsusi komissiya yaradılıb. İştirakçılar müsabiqəyə gilas, böyürtkən, çiyələk, heyva, qoz, ərik, gül və gavalı mürəbbələri təqdim ediblər. Müsiflərin rəyi əsasında ən yaxşı mürəbbə hazırlayan şəxslər 3 nominasiya üzrə mükafatlandırılıblar. Bizim şirkət demək, quru meyvələrin sənaye üsulu ilə istehsalı ilə məşğuldur. Artıq bir neçə dəfə bu tədbirlərdə iştirak edirik. Quru meyvələr Azərbaycan kənd təsərrüfat sənayesinin inkişafına böyük dəstək verir. İştirakçılar əl işlərini sərgiləməklə yanaşı, satış yarmarkasında da iştirak ediblər. Azərbaycan Milli Mətbəxinin dünya arenasına çıxarılması baxımından festivalın əhəmiyyəti böyükdür. Eyni zamanda fərdi şəxs və ya sahibkarların öz məhsullarını bazara çıxarması üçün də festival geniş imkanlar açır. Gülşən Aslanova, İlham Əhmədov, Talih İbrahimov, Qəbələ.